Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir həm görünüşü qəşəng, həm də ki toxunması çox asan olan bir naxışın toxunmasını istəyirəm göstərim. Bunun da ilməkləri 3-3 yığılır, 2 də artıq götürürük kənar ilmək üçün. Nəyə istəsəz də toxuya bilərsiniz. Jilet, jaket, papaq, nə istəsəz uşaq ədyalına, hər şeyə yaraşan bir naxışdır. Bunun üçün belə sapımı götürürəm. 3-3 olduğuna görə 18-20 ilmək yığacam, 2 də kənar ilmək. İki, üç, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmek. Bir de sayayım. 2, 4, 6, 8, 10, 12, 14, 16, 18, 20 ilmek. Şimdi bunu da 2 sıra ters toxuyacağım hər iki üzdən. Birincini toxuyuram, birinci sıra olduğuna görə qalan ilməkləri hamısını ters toxuyuram. Kənarı da ters toxudum. Bir sıra da arxa özdən ters üzündən. Birinci ilməyi götürürəm. Burada da bütün ilməkləri ters toxuyuram. İndi düz üzündən, bura düz üzüdür. Bir sıra düz toxuyacağım. Kənarı götürdüm. Buradan bütün ilməkləri hamısını bir sıra düz toxuyuram. Kenar ilmeği de ters toxudum. Şimdi bura ters üzüdür. Ters üzündən birinci ilmeği götürürəm. Qalan ilməkləri bir artırma eləyirəm. Birini toxuyuram.
Yenə bir artırma eləyirəm. Birini toxuyuram. Axıra qədər bu formada toxuyuram. Birini artırdım, birini toxudum. Axıra qədər ilməkləri hamısını artırma eləyirəm. Düz üzdə açacağım onları. İlməklər uzun olsun ona görə. Artırdım. Bunu artırdım, toxudum. Burada da artırma eləmirəm. Bunu tərs toxuyuram. İndi bura düz üzüdür. Birinci kənarı götürürəm, toxumuram. Bu ilməni açıram. İkincisini də açdım. Üçüncüsünü də açdım. Üç ilmənin üçünü də açdım. Sonra bu üç ilmənin üçünü də bu millə götürürəm. Üçünün içindən bir ilmək çıxardım. Bir artırma elədim. Bir dəfə də çıxardım. Deməli, üç ilməkdən üç ilmək çıxardım. Burada artırma, əksilmə olmadı. Yenə birini açdım. İkincisini açdım. Bu da üçüncüsünü. Üçünü bir yerdə götürürəm. Üç ilməyin içindən bir ilmək çıxardım. Birini artırdım. Yenə bir dəfə çıxardım. Bu sıranı da axıra qədər bu formada ilməkləri açıram, uzatıram. Sonra üç ilməyin içindən üç ilmək çıxardıram. Üçün içindən çıxardıram. Birini artırdım. Yine bir ilmek çıxardım. İki, üç. Üç ilmeği içinden yine üç ilmek çıxardım. Kenarı da yine ters dokuyuram. Bu formada. İndi arka tərəfdən ters yüzündən hamısını ters dokuyuram. Kenarı götürürəm, qalan ilməkləri hamısını ters dokuyuram. Formada naxış alınır. İndi buradan bir sıra naxış bitdi. İndi ikinci naxışı bir də göstərirəm. Kənarı götürdüm. Birinci sıra necə başlamışdımsa buradan bütün ilməkləri düz toxuyuram. Düz üzdən. Kənar ilməyi tərs toxudum.
Burada artırmaları arxa tərəfdən tərs üzündən eləyirəm. Bir ilmədən 2 ilmək eləyirəm. Onu tərs üzündən eləyirəm. Birinci ilməni götürürəm kənarı. Sonra bir artırma eləyirəm. Sonra toxuyuram. Bir artırma elədim. Tərs toxuyuram tərs üzdən. Artırıram. Tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. İndi düz üzündən ilməkləri açıram. Kənarı götürdüm. Bu ilməkləri açıram. 1, 2, 3 ilmək. Sonra bu milə götürürəm. Bu 3 ilməyin üçünün də içindən bir ilmək çıxardıram. Birini artırıram. Sonra yenə bir ilmək çıxardıram. 3'dən 3. Sayı əvvəlki kimi oldu. Yenə də birini açdım. İkincisini də açdım. Bu da üçüncüsü. Üçünü də götürürəm bu birisi milə. Sonra üçünün də içindən çıxardıram bir ilmək. Bir artırma elədim. Bir dəfə də çıxardım. Bir, iki, üç. 3 ilmek. 3'ten 3 çıkardım. 1, 2, bu da 3. Bir artırdım, yine bir dəfə də çıxardım. 1, 2, bu da 3. Birini çıkardım, bir artırdım, bir dəfə də çıxardım. İndi bu kenarda 1, 2, 3 ilmek. Üçünü də çıxardım. Üçündən yenə 3 ilmek çıxardıram. Birini artırıram, birini də çıxardıram. Kənarı da tərs toxudum. Bu formada. Arxa tərəfdən yenə hamısını tərs toxuyuram. Kənarı da toxudum. İndi təzədən həmin naxışı toxumaq üçün yenə buradan bir sıra düz gedirik düz üzdən. Arxa üzdən ilməkləri yenə birindən 2 dənə eləyirik. Bu formada bir naxış alınır. Çox asandır toxunuşu, çox da gözəl görünən bir naxışdır. Sağ olun, gələn videomda görüşənə qədər.